Ermənistanda revanşistlərin hakimiyyət dəyişikliyinə nail olmaq cəhdləri davam edir. Ermənistan müxalifəti başnazir Nikol Paşinyanı devirmək üçün geniş xalq kütlələrini küçələrə çıxarmaq cəhdlərindən əl çəkmir. Siz də onları dinlədikdən sonra fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Videonu paylaşaraq daha çox insanın bu həqiqətlərdən xəbərdar olmağına kömək edə bilərsiniz. Darinər şaruna, gerəvi darə şaruna məz xapilən. Əsrlər boyu beynəlxalq strukturlar bizi aldadıb. Qərb ölkələri və Avropa heç vaxt bizim haqqımızda düşünməyib. Ona görə də bugün belə bir vəziyyətdəyik. Onlar Azərbaycan kimi zəngin ölkə lazımdır. Ermənistan heç kimə lazım deyil. Başa düş. Soruşursa niyə? Çünki biz zəif dövlətik. Heç nəyimiz yoxdur. Paşinyan zəif liderdir. Heç nəyə qərar verə bilməz. Güclü ölkəyə hörmət edirlər. Bizim kimilər isə zamanla məhv edirlər. Siz deyirsiniz ki, Amerika səfiri bildirib ki, Qarabağ sakinləri Azərbaycanın tərkibində yaşamalıdır. Mən onun açıqlamasına çox kobud cavab vermək istəyirəm. Qoy ailəsi ilə Azərbaycanda yaşasın. Ermənilər Qarabağda yaşayırlar, ona görə də bu ölkənin tərkibində yaşamamalıdırlar. Siz soruşursunuz ki, mən Nikol Paşinyanın açıqlamalarını dinləyirəm və ona münasibətim necədir? Boş vaxtlarımda təbii ki, dinləyirəm. Mən ona mənfi yanaşıram. Niyə? Çünki onun bir sözünə də inanmıram. Mən Nikol Paşinyandan daha çox İlham Əliyevə inanıram. Əliyevin əvəlişatım havadım kanteyir. Nikol Paşinyanı. Şad vat, asım. Həyatımız dəhşətli hala gəlib. Nikol haqqında nə deyə bilərəm? Yaxşı heç nə. Bu, bədxah ölkəmizi məhv etdi. O, türkdür. Ölkəmizi bu xaindan təmizləmək lazımdır. Nikol Paşinyan hakimiyyətə gəldikdən sonra sadə vətəndaşların həyatı xeyli pisləşdi. Bugün ancaq məmurlarımız yaxşı yaşayır. Onlar toxdur, cibləri pulla doludur. Xalq acından ölür. İnsanların nə işi, nə də maddi imkanları var. Silah alıb ölkəni qorumaq əvəzinə ancaq öz rifahlarını düşünürlər. 2018-ci ildə biz yaxşı yaşamaq, ölkənin çiçəklənməsi üçün inqilab etdik. Lakin bugün Ermənistanda vəziyyət biabırçı və acınacaqlıdır. Qaxıva ki, Hayastanıc, Hayastanı qeqavarıçınıc, hətta mücazqayın xoğurə xağırqa. Bugün Ermənistan rəhbərliyindən heç nə asılı deyil. Onlar nə Qarabağ məsələsində, nə də sülh müqaviləsinin imzalanmasında heç nəyə qərar vermirlər. Dərin beynəlxalq oyun gedir. Rusiya da heç nəyə həll etmir. Bu super güclərin geoplanıdır. Onlar İpək yolunu yenidən qurmaq istəyirlər. Ermənistan isə maneədir. Ermənilərin taleyi həmişə acı olub. Dövlətimizi itirməmək üçün bir yolumuz qalıb. O da birləşmək. Sergi Koçaryan ilə pasına. Bizim belalarımızda keçmiş hakimiyyətlər günahkardır. Serj və Köçəryan ölkəni qarət ediblər. Bütün zavodlarımız, qızıl mədənlərimiz onların əlindədir. Bəs biz adi insanların nəyi var? Heç nəyi. Cəmaat çılpaq və acdır. Niyə hər şeydə Nikol Paşinyanı günahlandırırsınız? Məgər Robert və Serj Ermənistanı tamamilə dağıdandan sonra o 5 il ərzində nəsə yaxşı iş görə bilərdi? Əlbəttə yox. Keçmiş hakimiyyətin dövründə orduda əskərlərin necə yemək yediklərini bilirsinizmi? Mən özüm görmüşəm ki, onlara necə it və donuz yemi verilib. Seyran Ohanyanın dövründə əskərlərin valideynləri oğullarını özləri yedizdirir, onlara paltar alırdılar. Bəs o vaxt Seyran özü nə edirdi? Ordudan qazanc götürürdü, özü üçün milyardlar toplayırdı. Bu quldurlar Onlardan güclə xilas olduq. Bəsdir, kampaniyanı dayandırın və xalqı Paşinyana qarşı qoymayın. Biz onun işindən razıyıq. Siz deyirsiniz ki, Nikolu müdafiə edirəm. O nə qardaşım, nə də dayımdır. Mən sadəcə həqiqəti deyirəm. 44 günün müharibədə mən Cəbraildə idim. Əskərlərimizin döyüş meydanından necə qaçdığını gördüm. Digərləri ümumiyyətlə döyüşmək istəmirdilər. Qorxudan titrəyən bu tüləklər anaların ətəyinin altında, çarpayların altında gizlənirdilər. Bu qorxaqlar bugün nə edirlər? İşləri sadəcə miting edib Paşinyana qarşı çıxmaqdır. Onlar Ermənistanın düşmənləridir. Cəmaat artıq onlardan bezib, onlara tüpürür. Vazgen Sarkisyan, Karen Demirçiyan, Mixitar Sparapet, Monte Milkonyan Azərbaycanlar tərəfindən deyil, bizim ermənilər tərəfindən öldürülüb. Hətta Qaragen Nijdə də ermənilər tərəfindən xəyanətə məruz qalıb. Onu ruslara verdilər. Onu zindana atdılar və orada öldü. Bunlar bizim ermənilərdir. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.